Xoş gördük əziz və dəyərli Kanal 10 izləyiciləri. Hal-hazırda biz Sumqayıt şəhər məhkəmə kompleksindəyik və burada deməli ki, növbəti tərtər işi üzrə Bakı Hərbi Məhkəmənin məhkəmə prosesi keçirildi və bugün məhkəmə prosesində iştirak edən deməli zərər çəkənlər də var idi və şahid qismində də Teymur komandir, hərbi hissə komandiri Teymur Məmmədov da gətirilmişdi və çıxış elədi. Zərər çəkənlərdən gördüyünüz şəxslər də bugün həmin məkan prosesində var idi, suallarını verdilər. Təbii ki, Teymur Məmmədov özünə məxsus şəkildə o suallara cavab verdi. Xatırlamıram, görmürəm, bilmirəm və ən ətraflısı ilə qoy zərər çəkmişlər danışsın. Dəyərli izləyicilər, siz isə bizim çəkilişimizi, canlı yayımızı daha çox bəyənin ki, daha çox insan qarşısına çıxsın, görsünlər ki, komandir Teymur Məmmədov suallara necə cavab verdi. Və onu da deyim ki, bugün məhkəmədə deməli məhkum Vüsal polkovnik düz dedim də Vüsal Ələskərov şəxsən bəzi suallar verdi, bir çox suallar verdi komandir Teymur Məmmədova və o suallara da özünə məxsus şəkildə cavab verdi. Mən elə istəyərdim ki, oradakı proses barədə məhz siz inciməyin, Müşfiq bəydən soruşacağım. Çünki Müşfiq bəy çox suallar verdi və çox maraqlı, zəhmət olmasa ortaya keçin. Ortaya keçim, zəhmət olmasa. Çox suallar verdi. O sualları özünə məxsus şəkildə demək olar ki, cavab verdi. Buyurun. Müşfiq bəy zərər çəkmiş, hətta 6 il. 6 il həbsxanada. 6 il həbs həyatı yaşamışsınız. Və Teymur Məmmədov haqqında da kifayət qədər bilgiləriniz var. Ümumiyyətlə, ona verdiyiniz suallarla və onun aldığı cavablarla mən istəyərdim ki, mən yox, zərər çəkmiş kimi siz bu haqda məlumat verəsiniz. Yaxın gətirmişsiniz. Teymur Məmmədov bizə Tərtərdə ensali hərbi hissənin hərbi hissə komandiri olubdur. Həmin vaxtı, hərbi hissə komandiri olan vaxtı bizi işgəncə yerinə Teymur Məmmədov göndərirdi. Onun otağında xidməti köhnə qərargah deyilən yerdə, dislokasiya yerində, Şıxaq qəsəbəsində bizə işgəncə həmin onun otağının qarşısında, onun otağının ətrafında işgəncə yerləri yaradılmışdı. Orada işgəncələr verilirdi. İşgəncələrə şəxsən özü rəhbərliyə eləyirdi, Fuad Ağayev rəhbərliyə eləyirdi, gətirilmələrə rəhbərliyə eləyirdi, tapşırıqlar verirdi, hər kəs gətirir. Şəxsən özü dedi ki, Quliyev əzamını mən şəxsən özüm gedib gətirmişəm evlərindən. Yalandan orada deyir ki, mən, yəni nə mənada deyirəm yalandan, mən onu, nə bilim, başqa bir adına gətirmişəm, amma Əli Quliyev əzamını orada deyir ki, məni hansısa xəstə var, dərhal getməsin, o adına götürüb evdən aparıblar. Kapitan Süleyman, tavar komandiri, kapitan Süleymanov Daşqın tərəfindən, ikisi bir yerdə. Sonra da yolda ayrılıblar, briqada komandiri onu həmən yerə gətiribdi, özü də deyir ki, ilk dəfə gətiriləndə nə Hüseynov Mehman, nə də ki, Quliyev əzamın düşmənlə hansısa əlaqəsi olduğunu etiraf eləməyiblər. Bir cənə deyir ki, onun dediyinə görə İbrahimli Turan şey eləyibdir, amma İbrahimli Turanın da deyirlər ki, deyilənə görə həmən vaxtı narkotik vasitədən istifadə edərək bunların üzərinə qoyulubdur. O, bir qadiyyə kim gəlir, gedir, kimin tapşırığına yerinə yetirir, özü də bilmir. Nə deyir, bilmirəm. Özünə məxsus olaraq, ancaq... Mən ona konkret olaraq sual verdim ki, mən konkret sualdan yayındı ki, mən bir manqa komandiriyəm. Mən o məsuliyyət daşıyıram söz əskərimə görə. Siz niyə briqada komandiri kimi briqada komandiri olaraq məsuliyyət daşımırsınız? O məsuliyyətdən, o cavabdan yayındı. Hər dəfə də nizamnamənin 64-cü maddəsini əsas gətirərək, ancaq çox sağ olsun orada Vüsal Ələskərovun və yox hansısa vəkil idi. O sual verdi ki, nizamnamələrdə yazılmışdırmı ki, əskərlər soyulmuş vəziyyətdə, lüt vəziyyətdə, skoçlanmış vəziyyətdə və digər vəziyyətlərdə vəkil sual verdi ki, belə biz vəziyyətdə gətirilməlidir. Bir də ki, hakim özü də sual verdi ki, sən hansısa hərbi qulluqçunu ora verəndən sonra onun işgəncə olunduğunu görmüşdün, bilirdin, eşitmişdin. Təzənə yenə niyə hərbi qulluqçu verirdin? O deyir, mən əmrə tabi edim, mənə əmr verirdilər. O bundan elə çıxır ki, ona desəydilər ki, qanunsuz olaraq bütün hamını ver güllərin qabağına, o qanunsuz olaraq hamımızı gülləliyəsi idi. Ona indi hal-hazırda mən buradan deyirəm ki, hərbi hissə etibar eləmək olmaz. Çünki o qanunsuz əmr verilsə, hal-hazırda mən bilən Yalaçın ya da Şəmkir korpusunda korpusun qərargah rəisi, korpus komandiri mavinidir, vəzifəsi yüksək vəzifədədir. O şəxsə ordunu etibar eləmək olmaz, hərbi qulluqçularımıza, əskərlərimizə etibar eləmək olmaz.
Mən buradan səslənirəm ki, kim Teymur Məmmədovun yanında əsgər xidməti övladını göndəribsə, o xidməti yerindən onun başqa xidməti yerə dəyişilməsini, çünki o bir belə hərbi qulusların qatilidir, şəxsən Quliyev Elçini öldürülməsində birbaşa iştirak eləyibdir. Onun videoları da var, o videoları təksib eləyir ki, mən o videoda olmamışam. O, şəxsən gözümlə görmüşsən sən? Mən görməmişəm, amma vəkil də təsdiqlədi, Valide xanım da təsdiqlədi ki, şeydir, nədə, həmən videolar var, orada videoda, oradakı videoda Hüseyin Mehmanın onun qarşısına gətirilib, o divara sökəlmiş vəziyyətdə olduğu vəziyyətdə kimsə Hüseyin Mehmanı dindirilib, əl kamer, ya, hansısa bir kamera vasitəsilə çəkildiyini gəlir, o deyir, mənim yadıma gəlmir, belə bir şey olmuyor, sonradan deyir, mən orada olmuşamsa işkəncə verməmişəm, sən işkəncə yerində olmuşsan, faktiki olaraq bir insanın hüquq pozuntusu olaraq gözləri bağlı vəziyyətdə öz ixtiyarı öz alında olmayaraq ondan kim idin ki, sən izahat aldırdın, ya yanındakı kim idi ki, onu adını çəkmədi, bildirmədi ki, o şəxsən kim idi. Bu bildirməsini şey eləyirəm. Bir də ki, biz onlara çox suallar verdik. Şəxsən orada Salih Əsgərov ona sual verdi ki, mən orada bir Ural hərbi qulluqçunun gətirildiyini, Hikmət Həsənova orada vətən xaini oldu, bunların hamısı vətən xaini, Hikmət Həsənova ona deyir ki, bu qədər vətən xaini olar, o da deyir ki, mən bunların hamısı sübuta yetirilibdir, lazım o. Yetirilir, araşdırılır, amma mən bunların hamısı sübuta yetirəcəm ki, hansı yoldan olursunuz. Bir söz da dedi ki, ya birdən getirilməsə, ya birdən təsdiqi tapdıracaq. O da deyir ki, mən onların hamısı təsdiqi tapdıracaq. Yəni, oldu, olmadı, mən bunları vətən xaini boynuna qoyduracaq. İşkəncəni, orada işkəncə olduğunu o da etiraf eləyir. Ancaq işkəncədə hansı vasitə kimi olduğunu etiraf eləmir. Salam, mən də tamaşaçıları salam edirəm. Şəxsən məni işkəncə görən Ruslan Məmmədov Bərdar rayonundan. Şəxsən məni birbaşa işkəncə əmrini verən Teymur Məmmədov olub. Birbaşa Teymur Məmmədov olub. Apartdıran da Teymur Məmmədov olub. Mənim dırnaqlarımın çəkilməyini də, dişimin çəkilməyini də, bütün işkəncələrin hamısının tapşırığını verən Teymur Məmmədov. Teymur Məmmədov danışanda mən durdum, söz istədim hakimdən, hakim məni qovdu çölə. Məni təzdən zala qoymadı. Mən Allahım da olsun. Nətər ürəyim partdırır, hep sualı qalan. Məni işkəncə apartdıran adam mənim gözümün qabında nətər ürdürsün. Mən çölə ne qoğur? Deyir ki, çıx çölə. Bu məhkəmədir. Bu məhkəmədə. Və mən də biləm, dənə məhkəmədir. Məhkəmənin prinsiplərinə əməl eləyik. Görürsünüz, Müşfiq bəy necə təmkinlə, sakit çəkildə, düzdür, daxildən çəkildə. Hakim, hakim. Onların hamısına vəkilliyir. Mütləm, qoy üzü üçün. Salam, hamınızı salamlayıram. Mən Zərət Səmiş Ağayı Vasif Vahid olum. Mən dediyim odur ki, yəni bu hakim Cəmal Ramazanov. Qısa konkret orada Teymura bu günlərin vəkilliyi elədi. Videokameradakı söndürülür. Cəmal Ramazanov deyil, Zeynal Ağayevdir. Zeynal Ağayevdir, nədirsə bilmirəm adını. Şəxsən orada Teymura vəkilliyi elədi. Vüsal Ələsgərovun o şeyi orada xoşuma gəldi ki, qalq dəyəqa. Dedi ki, sən özünə elə aparırsan ki, süddən çıxmış qatıq kimi. Dedi, niyə mən buradayam, sən burada yoxsan? 44 günlük müharibədə qaçasan. Hə, dedi, Vüsal Ələkbərov onu dedi ki, dedi, 44 günlük müharibədə qaçan sən döyürdü, qaçıb gizlənən sən döyürdü. İndi sən çiğnin apagonu taxıb, rütbət. Şəxsən, Vüsal Ələsgərov sizə hansı işgəncələr verib? Elə bir dənə şillə vurur? Xeyr, bir şillə vurmuyub. Amma ki, ayağının altına, başımı qoyub ayağının altına məni başı ilə söhüş döyüb, nalayıq söhüşlər. Hətta mən orada demişəm ki, cənab Pakovlu, mənim günahım yoxdur. O qayıtdı orada mənim nalayıq söhüşlərlə atamı təqqir elədi. Atam rəhmətə getmişdi. Amma bugünkü günü Vüsal Ələsgərov boyun alır da qədər. Deyir ki, bəli, mən vasifə bir vurmuşam. Amma bu Teymur Məmmədov demir, deyir, xatırlamıram. Ay, nə bilim, belləm, nə xatırlamırsan, 700 üçün vay nə sən oturmuşsan, orada tüm o zabiti gizir, maxini öldürən sən olmuşsan, tapşırığını verən sən olmuşsan. İndi bugünkü günü, nətər deyib, qantər səni aparır. Qorxusundan incənə hakimə deyir ki, möhtərəm hakim, mən mühafizə ver. Biz zərər çəkənlər doğuşan vurmuruq. Buyur. Mən istəyirdim, siz deyəşəcəksiniz, getmədə, ay. Salam kanalı izləyiciləri, mən zərər çəkmək, hüquqi varışı, zərər çəkmək hüquqi varışı, təmkin Nizamoğlunun atasıyam. Siz sual verdiniz ki, təmkini tanıyırsam, və necə vaxt verdi? Xeyr deyim, xatırlamıram, yadıma gəlmir. Mən də sual verdim ki, və necə oldu, siz oranın
brigada komandirisiniz. Siz əsgərlərinizi olsun ki, şəxsən tanıya bilməzsiniz. Ən azından bu zabitdir. Zabiti necə tanımırsınız? Nəyə görə mənim övladımı silah oğurluğu ilə şərlədiniz? Orada heç bir doğru dürüst cavab vermir. Ancaq lovğalanır, özünü müdafiə eləmək üçün xatırlamıram, bilmirəm. Yadımda döyül, elə bir şeylər, ancaq bunları deyir. Mən hələ sual verdim ki, silah oğurluğu ilə şərlədiniz, oğluma sübut eləyə bilmədiniz, bərək aldı. Sonra da mənim övladımı siz işgəncəyə, şəxsən dedim, siz özünüz göndərmişsiniz onu. Onu da xatırlamır güya. Siz bir sual verdiniz, 130 nəfər deyirsiniz ki, sizin brigadada, deməli, brigadada, yəni vətən xaini olub. Bəs yaxşı, siz sizi niyə məsuliyyətə cəlb eləməyib? Əgər sizin brigadada 130 nəfər... Sal onu dedi. Hə, mən onu dedim, mən sual verdim ki, sizin brigadada, sizin dediyinizə görə 130 dənə vətən xaini olub, vətən xaini tapıb təhvil vermişsiniz. Bəs bir komandir olaraq, sizə niyə məsuliyyətə cəlb eləmədilər? Ki, mənim özümə də izahat alıblar, ancaq heç bir yerdə də o təsdiqin tapır o dediyi söz, yalandan indi elə deyir ki, güya məsuliyyətdən yayınsın deyə. Yəni, şərəfsizliyi aşkaradır onun, üzr istəyirəm xalqımızdan. Amma bunu Vüsal Ələsgərov da, Rüstəm nədir familiyası? Rüstəm Ələsgərov. Rüstəm Ələsgərov da onun... Rüstəm Ələsgərov da onun... Yəni, Rüstəm Ələsgərov da onun mahiyyəsi olub. Təsirlərdə iştirakını da... Bəli, bəli. Sırf onu bir dənə sahibsizdir deyə, bir dənə onu veriblər qabağa bugünkü gün üçün. Mən istəyirdim onunla bağlı müşfiq danışsa. Bəli, bəli. Müşfiq, deməli, məsələ bundaydı ki, Vüsal Ələsgərov niyə o cür, belə deyək, dırnaq arası, yəni belə deyək, açıqı deyək ki, Ataqaya keçmişdi. Məhz Rüstəm Ələsgərov onun təşkil etdiyi, deməli, mühafizə dəstəsindən olan bir şəxs idi. Və nə demişdi? Rüstəm Ələsgərov haqqında nə demişdi Rüstəm Ələsgərov? Rüstəm Ələsgərov, Vüsal Ələsgərov, Rüstəm Ələsgərov haqqında dedi ki, o nəyə atmışsan onu? Yəni biz onları vəzifələri ilə deyək. Vüsal Ələsgərov Naftalan Ensali hərbistənin komandiri deyil. Hərbistən ömrəsidir. Nədən nədə o? Rüstəm Ələsgərov isə Tərtər Ensali hərbistənin Temur Məhmədov tabiəçiliyində olan kəşfiyyat bölüyünün hərbi qulluqçusu olubdur. Müddətdən artıq hərbi qulluqçusu olubdur. Deməkdə məqsəd olur ki, deyir, bu xəstə uşaqdır, yetim uşaqdır. Sən bunu niyə rəsqada vermirsən? Bu qədər cavabdəyə olan şəxslər var da, mən buradayam, sən niyə burada yoxsan? Sən süddən çıxmağa qaşıq döyürsən də, sən 44 günü müharibədə də... Sənin özün də burada oturmağasan hal-hazırda. Çünki deyir, mən bir şillə vurmuşam, mən cinayətimi deyir, etiraf eləm də, dolası yolla. Deyir, mən cinayətimi etiraf eləm ki, mən orada olmuşam, naxşıq qalmışam. Amma sən, sənin bir qadamda, deyir, mən bir qadamda ölüm olmayıbdır. Amma sənin bir qadamda 6 ölü olu, sən yuxarı vəzifə daşıysan, gelirsən, mən bir satmır ki, Salah xanım, bu korpusun bu dəqiqə gələcək rəisidir. Bu necə yaddaşlı bir gələcək rəisidir? Bu boyutda hərbi qulluqçular, hərbi korpus ona tam cavabdə elini daşıyır. Onun yaddaşı yoxdur. Hərbi sənə gedən proseslər onun yadında qalmayıbdır. Bu bir ikinci də ki, mən bir şey orada sual vermək istədim, yenə gedib verəcəm. O deyir ki, sat hərbi qulluqçuları Hüseynov Behman öləndən sonra gəlibdi, amma yalan deyir. Çünki sat hərbi qulluqçuları, mən, Hüseynov Behman ölməmişdi, Hüseynov Behman onu sahib Ramin də təsdiqləyə bilər, Qasımov Məziz də təsdiqləyə bilər ki, zərər çəkənlərdən, yəni orada təsdiqləyə bilərlər ki, Teymur vicdana gəlib danışdı, mən o dedikləri, yox, Valdana, o dedikləri sarı patikalları, qara paltarları, mən orada Hüseynov Behman ölməmişdən qabaq görmüşəm. Orada saat davası gedir. Bizi hər kəs salamlayıram burada. Kürək də imkan vermir. Orada saatın gəlməsinin məhkəmədə tərtərəmin saat davası gedirdi. Saatına belə. Ayın 6-sı günortan sonra gəlib saat. 5-inin gecəsi səhərə 6-sı yəni. Mehman Hüseynovda mənim oğlum Quliyev Elçin də artıq ölmüşdü. 6-sını səhərinə ölü çıxıblar. Onlar axşam üstü gəlmişdi. Yəni, bunlar belə deyim, saatdan qabaq, saatdan sonra ölənlər hamısı, bax o Hikmət Həsənov, bu Teymur Məhmədovların verdiyi işgəyə ağır zərbələr, indi ömründə ölən var, məsəl üçün, ayın. Amma ayın 4-də artıq komaya düşüb getmişdi. Məsəl üçün, Elxan Ağazad artıq ayın 4-də koma vəziyyətində getmişdi. Ayın 11-də ölüm veriblər. Onun da ölüb, 11-də dəfin ediblər.
Ama yani onu bunlar eləmişdi. Bu Maşiyev Sənəndə, Qəhrəman Ocağınverdi, Teymur Məmmədov da kimədir. Yani bunlar eləmişdi zaddan qaba. Və yaxud da ki, orada dedi ki, hər prokurorluğun dedi, işçiləri var. Hətta arada bir gizlətdi sonra yüksək vəzifəli insanlar vardı. Mən kim idim orada? Teymur Məmmədov, təsəvvür edirsiniz. İndi mən bu məhkəməyə yenə imtina yazıb gedəcəm. Səbəbini də deyim sizə. Yəni gedib poçtla göndərəcəm, belə də yox. Mən Tərtər Hərbi Məhkəməsi ilə buranın heç bir fərqini görmədim. Əksinə, bu günləri Zeynə Ağayev elə bil sanki Teymur Məmmədov öz balasını ilə qoruya bilməzdi. Siz gördünüz ki, mən verdiyim bizim üstə çıxı deyirəm, sual verirəm. Mənim sualıma vəkili yerirdi. Açıq aşkar Zeynal Ağayev Teymur Məmmədov vəkili yerirdi. Nə tərk ki, Tərtər Hərbi Məhkəməsində İlqar Quliyev bunlara vəkili yerirdi, Baybək Səmidliyə, Teymur bunlara, bu qatillərə şahid qismə gəlirdi. İlqar Quliyev vəkili yerirdi, bu günləri onda şahidi oldum ki, Zeynal Ağayev Teymur Məmmədovun vəkilliyini eləyir. Hər kəsin gözü qarşısında. Bax, burada Teymur Məmmədov deyir ki, mən iki şəxsin əmrini yerinə yetirirdim. Hansı şəxs? Fuad Ağayev, Hikmət Həsənovun deyirdi, mən bunların əmrini yerinə yetirdim. Hikmət Həsənov deyir, demişdi ki, bircə dəqiqə. İki deyir, Hikmət Həsənov bizə demişdi ki, yanımızda. Fuad Ağayev verdiyi əmrlər mənim verdiyim əmrlərdir, hesab edin ki. Nə deyir, ona tabi olun. Yəni, o barədə siz də ətrafı danışırsınız. Yəni, mən bir sual verim. Mən bir deyim, yadıma düşmüşsən yəni. Mən görsün orada tək mən yox. İndi şey durub o Kazım Zülümanın qardaşı da oradaydı. Tərtər Hərbi Məhkəməsində kamera görüntülərindən Teymur Məmmədov dedim axı mən imkan vermədi hakim yenə gördünüz ki orada əlində çomaq, çubuq zat yox, çomaq, belə o mal çomaqlar olur. Ondan bir dənə hərbiçimizi əli bağlı, ayağı bağlı putulka yeridmək istəyirdilər. Bu elə bununla bağlı video görüntü deyil. Bəli, video görüntü. Putulka yeridilən şəxs hərbiçi kim idi? Onu mən tanımadım. Çünki o lüt vəziyyət, pis vəziyyət ancaq çığırırdı. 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 Hə, belə qırışıb açılırdı, çığırırdı ki, eləməyin də, elə çığırırdı. Mən onu eşitmədim. Yenə də ona Zeynal, belə deyək, hakim imkan vermədi ki, dedim, mən ona dedim ki, şahid var mənim oğlumu öldürən Teymur Məmmədov olubdur. Gördünüz Neymət Məhərrəmov deyəndə mənim gözümün qabağında sən Quliyev elçinə işgəncə verirdin. Bu sözü soruşurdun. Yenə də ki, onun səsini zərər çəkən də əsəbləşir, onun gözünü özünü də pis günə qovlar. Səsini yüksətməyə görə hakim bir var imkan vermədi ki, Neymət Məhərrəmov dedi deməyinə sözünü. Amma hakim imkan vermədi ki, o sözünə Teymur Məmmədov cavab versin, o qatil cavab versin. Baxın, Teymur Məmmədov bircə dəqiqə. Teymur Məmmədov Bəhruz, Noruzov Bəhruza da işgəncə veribdi. Bəli, vəziyyəti ağır olaraq o pis gündə olan ən ağır işgəncələr Teymur Məmmədov veribdi. Tem İsayev Raminin barmaqlarının çıxışlarında da var, qulaq asmışam. Kəndçimiz dəfələrlə görür demir, barmaqlarını qapının arasına qoyub elə sıxıbdı o cürə ki, sən deyəsən biz deyəni. Və yaxud da ki, mənim oğlumu eşitdin orada, Neymət dedi ki, işgəncə verən biri sən idin, parolu deyirdi. Hə, deməli, Teymur Məmmədov ən ağır işgəncə görənlərə Teymur Məmmədov şəxsən öz işgəncə veribdi. Amma bir gün orada görsün nələr idi. Hakim də birbaşa demir ki, deyirəm, görmüşəm də, video görüntüsünü görmüşəm, mənim üstümə çıxırır hakim. Amma bir nəfər, saxlanılan şəxslərdən də bir nəfər təsdiqlədi. Rüstəm Ələsgərov. Bəli, Rüstəm Ələsgərov. Hə. Dedi, onu görmüşəm dedi. O da dedi, orada Kazım o Süleymanın qardaşının o videonu bir neçə nəfər, o vəkil, o vəkil dedi, vəkil də görmüşəm dedi. Samir dedi ki, bizlə bərabər baxıb o vəkillər, mənlə bərabər baxıblar. Tərtər Hərbi Mərkəzi. O videonu belə dandı. Bu insan bir dənə bircə şey bilir. Mənə əmri Hikmət Həsənov, Fuad Ağayev verib və salam. Amma orada Vüsal Ələsgərov dedi ki, siz gəldi, may ayının əvvəlində iclas keçirildi orada, müşavir oldu, o müşavirədə kim keçirdi? Dedi ki, niyə demirsən, dedi sən denən, dedi ki, Kərim Vəliyev orada o müşavirəni keçirdi və bizim hansı hüquqlarımızı bizə o başa saldı ki, nələrini, kim nə eləməli də, beləməzəl deyə. Amma onu yenə də ki, bu cədə bu dilinə gətirmədi, Vüsal Ələsgərov dedi. Təsəvvür edirsiniz, bu adam elə danışdı ki, heç elə bir ki... Dediyi ifadələri, o belə qısa ifadələri, nə sözlər işlədirdi deyin? Bilməmişəm, mən ona sual verirəm. Deyir ki, ən vacibi deyim, qoy hər kəs dinləsin buradan. Deyir ki, Turan İbrahimli boynuna aldı ki, heç kəs heç nə eləməmişdi. Amma Turan zərər çəkənə deyir ki, Turan İbrahimli narkotik nətər vermişdə gözlər qıpırmızı yerinə çıxırdı. Yəzən burada ifadəsində verdi və digərləri. O qədər döymüşmüşlər ki, onu. O nə deyirmişsə deyir, hə, hallı vəziyyət deyirmiş, hə, belədir, elədir. Deyir, Turan İbrahimli özü boynuna aldı sərbəst ki, erməni işləmişəm. Və güllə atıb, dedim, onda mən bir sual vermək istəyirəm, zabitsən. Bu erməni işləyirdisə, niyə güllə atırdı acəmat, gəlin, mən gedirəm erməni ilə görüşməyə. Yenə hakim işə qarışdı. Mənə dedi ki, mən düşmənlə görüşmüşəm. Deyir də deyir ki, Teymur deyir ki, mən nə deyir?
gedənin adı yeni yadıma çıxdı. İbrahim Tural, hə, Tural deyir ki, mən erməyinlə getmişdim görüşməyə, dəfələrlə görüşmüşəm və sonra da bir çox insanın adını Tural çəkib güya ki, mən ona sual verdim. Tural İbrahimlə erməyinlə əgər işləmişsə, gedirsə, niyə üç daraq avtomata atırdı, niyə? Deyirdi, gəl, mən Erməniyə gedirmişdim. Erməniyə gedib işləyən, bir roğruq eləyən, çağırsa deyir, ay hara, sonra da gəl, deyir, belə eləyir, deyir. Sərbəst deyir, gəl, döz, deyir ki, mən dünənlər gedib Erməniyə işləyir, deyir, gürə gildə, belə sən çox belə yüksək səviyyədə. Mən Erməniyə görüşmüşəm. Hə, Erməniyə görüşmüşəm, bu insan fəxrlə deyirmiş ki, mən Erməniyə görüşmüşəm, təsəvvür edirsiniz, düşmənlə görüşmüşəm. Biriz, ikincisi də ki, deyirdi, mən o sual verdim. Dedim ki, deyirsiniz ki, Tural İbrahimli əqli cəhətdən odan sual da verən oldu ki, baxırsan da bu insan zəifdir, biraz narahatçılıq hiss olunur. Qayıtı olsa deyir ki, həkim zadından keçir, bunu həkim göndərib ora. Sağlam olmasa göndərməzdi. Sonra dedi ki, qayıtı ki, biz onu göndərdik, analizə ki, bu uşağın beyni normal işləyir, yoxsa normal gəldi. Mən onda sual verdim ki ona, bir halda ki, onun beynini aparmanızdan keçirdirdiniz, niyə onun bir elə vaxt lazımdır keçirtmək, bir elə milləti qırırdınız? Orada şarlar var, şan gözlər var, gecə girmə cihazlar var. Siz 1800-cü ildə nə vaxtda, 21-ci əsrdə siz orada bir dənə həmin hissə, hərbi hissə komandir, həmin orada sən xidmət eləmişsən. Mən bir ana, yox, mən bilmirəm. Dumanı çiskin olanda, mən də orada dedim ki, mən onu bilirdim. Duman da olsa, çünki oğlum həmişə danışırdı. Duman da olsa, çiskin də olsa, tufan da olsa, hər nə olur olsun, gecənin qaranlığında süt kimi, gülüz kimi göstərdi. 25 metr dərinliyində Erməniyə tərəf, 25 kilometr dərinliyində həmin neytral zonada. Erməniyə tərəf 25 kilometr biz tərəfə süt kimi göstərdi. Duman da olsun, siskin də olsun, nə olur. Amma bu nə deyir? Nə danışdısa hamısını tam, belə hər bir şey yaraşmayan, heç sizə deyim ki, əskərə yaraşmayan. Xatırlamıram, deyir videonu görürsün. Vəkil deyir ki, videonu görmüşsən, deyir bilmirəm, nə bilmirəm, yadımdan çıxıb, olursa da yadımdan çıxıb. Bəli, o da dedi, Vüsal da dedi, mənlə bərabər Kazım Süleymanovun da, yəni bu adam video görüntüsünə belə dedi ki, bilmirəm, cavab vermədi. Hakimin də xüsusi vurulamaq istəyirəm, mən bu məkan imtina eləyəcəm çünki gördüyünüz kimi yenə sakit, çöldə nə söz söhbətimiz olmuşdu olmaq, amma içərdə sakit sual verim, cavab istəyirdim. Mənim suallarıma hakim özü cavab verirdi və həm də aqressiyana cavab verirdi. Siz indən sonra bizi hədələyirdi, zərər çəkənləri. Siz indən sonra görəsiniz ki, məhkəmə nətər olur, bizi hədələyirdi. Siz zərər çəkənlər. Neyməti çıxartdı, Ruslanı çıxartdı, Şəhriyarı çıxartdı. Bir kəlmə xırda söz deməklə Şəhriyar Bəlqadan kimidir o, Şəhriyarı zaldan çıxartdı. Çünki səbəb o idi ki, Teymur Məmmədovun qatil olduğu ortaya çıxmasın. Amma bütün dəlil sübutlar var, Teymur Məmmədov qatildir. İndi tutsun bu, əgər düzgün məhkəmə keçirirsə, çağıraydı, deyəydi ki, niyə qoymurdu ki, filankəs deyir, filankəs, filankəs, bax, bunlar şahidlər deyir ki, sən qatilsən, filankəsi öldürmüşsən. Niyə tutmadı? Niyə əksinə bizim üstümüzə çığırırdı? Niyə qatilləri qoruyurdu? Mən deyəcəyim odur ki, İlqar Quliyevdən heç bir fərq yoxdur. Əksinə, bizim ümidimiz böyük idi ki, baş prokuror prezidentin əmrinə istintaq açıbdır. Burada düzgün məhkəmə gedəcək, heç bir məhkəmədən düzgün söhbət gedə bilməz. Mən bir dənə söz əlavə edeyim, biz zərər çəkmişə verəndən sonra mikrofondan qabaq. Mən bir şey deyim, yəni ola bilər siz müəyyən bir anlaşılmazlıqlar olur, gərginlər yaşanır. Çünki hər biriniz çox böyük dəhşətlər yaşamışsınız, zərərlər çəkmişsiniz. Adicə bizim bir barmağımız ağrıyanda bütün əsəblərimiz pozulur. Görün, indi siz nələr yaşamışsınız. Və təbii ki, bu məsələnin özü də böyük bir maya taşır. Amma bir şey var, bir dəqiqə Valda xanım. Bir şey var ki, yəni ən azından, biraz təmkinli olaq ki, məhkəmə prosesi də qaydasında geçsin. Yəni, Valda xanım, çalışıq, azca təmkin. Görürsünüz, Müşfiq bəy suallarını verəndə, yəni, gərçəkdən heç bir gərginlik yaşamadı. Bir qədər o gərginliyimizi sıxaq ki, bu məhkəmə prosesi gedir. Hər kəs, adı çəkilən hər kəs ora dəvət olunacaq. Şahid kimi daha sonra bilmək olmaz. Daha sonra elə əgər həqiqətən günahları varsa, deməli, öz cəzalarına da çatacaqlar. Mən dərinliyinə getmirəm. 6 ildir bilirsiniz ki, məhkəmələrdəyəm. Eyni proseslər təkrar olunur. Ümidimiz dedim, bəyək, buraydır. Bugün də həmin məhkəmələr, deyəndə deyirəm ki, bax, 6 ildir bu qatillər ortaqda gedir, demişik qatildir, sübut eləmişik. Məhkəmələr gedir, ay, Valda xalam, məhkəmələr gedir, məhkəmə prosesləri gedsin. Birinci prosesdən nə gözləyirsiniz? Gözləyirsiniz ki, o adama, o qəfəsə salsınlar. Hər şeyin bir zamanı var. Məhkəmə gedir, narahat olmur. Buyurun, siz də zərər çəkmişsiniz, Şəhriyar bəy, mən sizin adınızı bilirəm. Bizim kanalımız izləyicilər də sizi tanısın. İzləyicilər, bəyənin paylaşın. Baxın, siz Teymur Məmmədovdan şəxsən, belə deyək də, işgəncə görmüşsünüz?
Evet, salam Salih Hanım, salamlıyorum herkesi. Xeyr, Teymur Məmmədovu, ben Zeynalov Şəhriyar, Oruzoğlu, Yevlax rayonundan tərtər işgəncələrində iştirak eləmişəm. Zərər çəkmiş kimi tanınmışam. Teymur Məmmədovu xeyr, tanımırdım, çünki o başqa hərbisənin, hərbisə komandiridir, mən başqa yerdə xidmət eləmişəm. Ancaq ki, bugünkü gündə hər şey fakt öz yerindədir, hər şeyi görürük. Yəni, birinci növbədə mən məhkəmədən narazılıq bildirirəm. Məhkəmə, yəni, necə deyərlər, şahidləri qoyub qırağa qatillərin tərəfini tutur. Monitor keçirilir, monitoru biz deyirik, aradan qaldırmırlar, çəkiliş edin. İmendi gəldi Teymur Məmmədov ifadəsinə gələndə monitor çəkiliş olmadı, video çəkiliş olmadı. Bizi hədəliyir, ağzımızı qoymur, açmağa bir kəlmə sözlə. Elə monitor, mən bölümdə bir dənə yoldaşa bir kəlmə söz dedim, onu oradan çeyilir, məni çıxartdı, söylə. Bir də ki, görünən dağa nə bələdçi, göz qabağındadır. Teymur Məmmədov polkon rütbəsində hərbisə komandiri, bir hərbisə komandiri dili ilə özü hər kəyi təsdiq eləyir ki, mənə əmr verən korpus komandiri Hikmət Həsənov olur və onun mavini korpusun hüquqşünası, yəni yurisi Fuad Ağayev. Bugün gündə Fuad Ağayev, Fuad Ağayev də göstəriş verən Hikmət Həsənov olur. Fuad Ağayev bugün gündə məsuliyyətə cəlb olunur, içəridədir güya ki, belə deyək ki, ancaq ki, Hikmət Həsənov özü Slavodunu sərbəst öz aləmindədir və bir də ki, Teymur Məmmədov, hərbisə komandiri, bir hərbisə komandiri bu nə demək? Deyir ki, 130-dan deyir çox əskəri mən özüm də vermişəm ora, gedirsi işgəncəyə. Bir insan bugünkü gündə, amma bu... Biz bu necə hərbisə komandiri? Hərbisə komandiri bu necə? Bunlar vətənqan olubdur, amma bu şərəfli qeyrətli insan olub. 130 dənə əskəri ermənidən gedir, ermənilə üzrəsəm, cinsi əlaqədə olur, başına oyun gəlirsə, deməli bunun özü də bu vəziyyətdədir daha. Amma bugünkü gündə bunu bir belə şey verir ora. Çöldə rütbəsindədir, nə gözdürlər? Gözdürlər buna general rütbəsi verilsin. Elə bununla bağlı Müşfiq orada çox maraqlı bir sual verdi ki, əgər bir hərbi hissədə bir cinayət baş verirsə, nəsə bir problem yaranırsa, onunla bağlı məsuliyyət daşıyan şəxs varmı? O da çöldədir. Məsuliyyət daşıyan şəxs mən ona sual verdim. O sualdan bəzi dolayısıyla yayındı ki, nə bilim, sən orada hansı situasiyaya baxır, əskər məsələsin öz başına gelibsə, nə bilim, neyinibsə, orada elə bir şey yoxdur. Hər bir halda komandir məsuliyyət daşıyır. Hər bir, bizim də briqadada əgər vətən xani adı gedirdisə, Teymur Məmmədov şəxsən oradan görə məsuliyyət daşımalı idi. Ondan qabaq, o tibbi müayənələrdə mən ona sual verdim, keçirilmişdi. Sən niyə sual vermədin ki, həkim komissiyasına ki, biz 2 ay bundan qabaq tibbi müayənədən keçmişdi. Əgər belə bir şey var idisə... Niyə bir də may ayında? Hə, bir may ayında. Onun dediyi hadisələr 2013-də... Yəni o qeydə alınıbdı, 2 ay bundan əvvəl... O tibbi şeylərdə qeydiyyata... Həkimlər gəlib salmışsa, qeydiyyatda varsa qeydiyyatdadır. Yəni, yox eləməyiblərsə sənətləri, hamısı qeydiyyatdadır. Çünki o qeydiyyatda gedən kimi registrasiya olunur. Bundan əlavə, Valdana dedi ki, orada Teymur Məmmədovun əlində çoban ağacı var idi. O ağacı mən Qəhrəmanov Cabirin şəxsən əlində görmüşəm, içəri girəndə əlində ondan, yuxarıya qalxanda. Bir də ki, o deyir ki, Müsal Əsgərov dedi ki, orada Müdafiə Nazirinin zampaliti, şəxsiyyət işlər üzrə mavini Kərəm Vəliyev, indiki hal-hazırda ordunun baş gələcə rəisi, Kərəm Vəliyev orada hərbi müşavirə keçirirdi. Hərbi müşavirədə o oradaydı, Teymur Məmmədov onu dandı, kim mən nə bilim yadıma gəlmə belə, onu təsdiqləyən sənət Zeydullayev Sultan, baş leytinan Zeydullayev Sultanın ifadəsinə baxılsa, orada yazır ki, məni korpus komandirinin yanına gətiriləndə hərbi müşavirə gedirdi, ayın 3-4-də olardı təxminən. Hərbi müşavirə keçirilirdi, orada şəxsən ordunun, müdafiə nazirinin şəxsiyyət işlədirə mavini Kərəm Vəliyev orada müşavirə keçirirdi. Yüksək rütbəli hərbisə komandirənin, korpus komandiri başda olmaqla onların hamısına hərbi müşavirə gedirdi, tapışırıqlar verdi. Bu əsas bizə maraqlı olan orada hansı, həmən hadisələrə baş verən vaxtı hansı tapışırıqlar verilib, şəxsən nə tapışırıqlar verilib, o tapışırıqların aşkara çıxmasıdır. Ki, çünki həmən vaxtı bizlərə işgəncə verilirdi həmən anlarda. Sonra bir dənə sual. Bir də bir şey deyirdim, yadımdan çıxdı, xatırlaya bilmədim. Yaddaş qalıb ki, elə yüzəkimiz yaddaş qalıb. Zəhmət olmasa, yaxın gəlir. Tamamlayırıq artıq. Siz özünüzü təqdim edin. Mən Əliyev Elnur Süleyman oğlu. Sadəcə bir vətəndaş kimi tərtərə ədalət deməyə gəlmişəm hər dəfə. Bugün də elə bir maraqlı bir şeyə rast gəldim. Bir qatil əli qolu sallaya-sallaya gətirib salırlar məhkəməyə. Belə məhkəmə olmaz, belə dövlət, belə rejim olmaz. Aifdir, vallaha aifdir. Çox sağ olun.
Və davam edəcək. Hansa yəni artıq siz öz fikirlərinizi dediniz. Dəyərli kanalın izləyiciləri, xatırladım ki, bugün zərər çəkənlər məhkəmə prosesində oldular və saat 2-dən sonra yenə də davam edəcək. Öz fikirlərini söylədilər və bugün də Teymur Məmmədov, komandir üzr istəyirəm. Teymur Məmmədov şahid qismində gətirilmişdi. Suallara cavab bilmirəm, xatırlamıram, görməmişəm, yadımda deyil, ola bilər, ola bilməz sözləri ilə cavab verdi. Bəyənsinlər, bu hadisələr paylaşsınlar ki, bu insanların həqiqətən iç yüzləri aşkara çıxsın. Azərbaycan xalqı bu hərbi hissə komandiri necə dedim, yəni xidmətdə olan insanların, əsgərlikdə olan balalara, əsgərlikdə olan analara, atalara səslənirəm ki, Teymur Məmmədov olduğu korpusa, olduğu hərbi hissəyə əsgər verməyib. Ona görə ki, mən də ordunu sevirəm, hərbi qulluqçu kimi. Ancaq o, Azərbaycan ordusunun qatilidir. Qatil korpus komandirinə, korpusun qərargah rəisinə əsgər verməyin ki, sabah gün sizin də övladınıza hansısa xüsusi xidmət erməni işləməyə nə bilir. Bu insan bilmir qanunsuzluğu, qanunu dəmir, fərq eləmir bunun üçün. Vəzifədən ötürü hər şey eləyən bir insandır. Ona görə də xahiş edirəm, bəyənin, paylaşın ki, kanal olun ki, və bu canlı yayın bəyənin, paylaşın ki, Tərtərə Ədalət tezliklə gəlsin. Təşəkkür edirəm, var olun, dəyərli izləyicilər, gözünüz, diqqətiniz bizdə olsun. Bizdə olsun ki, nahardan sonra məhkəmə prosesində nələr baş verir, onu sizlərlə bölüşə bilək. Özünüzə yaxşı baxın, amma sakit oturmayın. Bəyənim, paylaşın və kanalımıza da abunə olun ki, növbəti canlı yayınlarımızda məhz ilk olaraq siz xəbərdar olasınız. Özünüzə yaxşı baxın.